naziri, cənab dəstək olublar, yardımçı olublar. Qeyd etmək istəyirəm ki, bu layihə Azərbaycan Respublikası Prezidenti dəstəyi ilə həyata keçirilir. Layihə əsasən universitetlərdə, kollecilərdə tələbələrlə keçirilir. Amma biz bu layihədə hərbiçilərlə də söhbətin vacib olduğunu əsas hesab edirik. Çünki döyüşdə belə qələbənin 50%-ni məhz informasiya müharibəsi təmin edir. Əgər biz bu informasiya müharibəsində qalib ola bilmiriksə, döyüşdəki qalibiyyətimiz bir çətin məsələdir. Baxmayaraq ki, bugün Azərbaycan ordusu güclüdür, Azərbaycan ordusu öz torpaqlarını işğaldan azad etməyə qadirdir. Amma bu orduya dəstək olmaq üçün də informasiya müharibəsində döyüşən, millətcə döyüşən vətəndaşlarımız lazımdır ki, sizə dəstək olsunlar ki, sizlər də sabahlar səngərdə, döyüşdə qalib ola bilərsiniz. Mən indi istəyirəm ki, çıxışımı qısa edəcəm vaxtınızı almamaq üçün bu informasiya müharibəsi haqqında bir neçə məlumatı sizə təqdim edim ki, bugün Azərbaycanda informasiya müharibəsi sahəsində ixtisaslaşmış bir neçə təşkilatdan biri də bizim təşkilatımızdır ki, bu sahədə fəaliyyət göstəririk və qeyd etmək istəyirəm ki, bizim əsas mübarizəmiz siz necə səngərdə vətəni qoruyursunuz. Biz də informasiya cəhbəsində düşmənlə döyüşürük və bu 21-ci əsrin ən böyük, belə deyək, atıcılarından olan, ən böyük cəhbəsi olan əslində informasiya müharibəsidir ki, bu silahdan da güclüdür. Çünki torpağın işğal olunmasını gec-tez geri qaytarmaq olar, bərpa etmək olar. Amma şüurların işğalını geri qaytarmaq, bərpa etmək qəliz məsələdir. Çünki manqurtlaşır. Bugün həmin proses gedir ki, bugün dünyadan anti-azərbaycançı dairələr tərəfindən, erməni pərəst qüvvələr tərəfindən, elə erməni təşkilatları tərəfindən Azərbaycana qarşı informasiya cəhbəsində çox ciddi mübarizə aparılır. Bunlar hansı mübarizələrdir? Bunların bir hissəsi elə özümüzdən olur. Adı soyadı Azərbaycan soyadıdır, amma Azərbaycana qarşı fəaliyyət göstərir. Digər hissəsi isə mən sizə deyə bilərəm ki, xüsus olaraq YouTube şəbəkəsində, Facebook şəbəkəsində Azərbaycan adları ilə əslində ermənilərdir ki, başlayırlar orada hər hansısa bir mövzulara rəy yazmalar. Rəy yazanda nə yazırlar? Yazırlar ki, Azərbaycanda vəziyyət pisdir, Azərbaycanda belədir və ən çox son vaxtlar təbliğ olunan mövzulardan biri hansıdır? Azərbaycanda Qarabağ problemi əsas deyil. Ondan vacib, daha vacib siyasi məsələlər var ki, onlar həll olunur. Bu erməni təbliğ. Və bu Azərbaycan dilində, Azərbaycan dilində, Azərbaycan adları ilə yazılır. Bu isə faciədir ki, bizim orta statistik Azərbaycan vətəndaşı buna baxır, elə bilir ki, elə belə də, həmin vəziyyətdir, belə də olmalıdır. Və psixoloji olaraq insanlarımızı məğlubiyyətə hazırlayırlar. Eyni zamanda mən həmişə qəti əleyhinə olmuşam ki, ordu ilə bağlı mənfi rəylərin yaradılmasında. Mən özüm jurnalistəm bu təşkilatdan əvvəl heç vaxtı da ordu ilə bağlı bir kəlmə belə olsun mənfi rəy yazmamışam. Yazarıq ordudakı negativlər barədə də, yəni ideal heç bir yer yoxdur. Bütün yəni məhsələrdə hər hansısa bir negativ hal ola bilər. Amma bugün Azərbaycan müharibə şəraitində yaşayır. Müharibə şəraitində yaşayırsa, ordunun hər hansısa bir negativ halını ictimailəşdirməyi, onu cəmiyyətə təqdim etməyi, mən bunu doğru hesab etməyəm. Eyni zamanda da bilirsiniz ki, hərbiçilərin də informasiya müharibəsində belə deyim, məlumatlı, marifli olması çox vacib şərtlərdən biridir. Bu günləri müasir dövrdür, 21-ci əsrdə əksəriyyətimiz smartfon telefonlardan istifadə edirik. Amma baxın ki, bunlar, yəni ermənilər, bizim düşmənlərimiz, istər ermənilər olsun, istər digərlər olsun, mən burada sadalamaq istəmirəm digər ölkələri. Bunlar çox asanlıqla bizim bu telefonları da lazım olanda siqnallar vasitəsilə daxil olub dinləyə bilirlər. Və yaxud da hərbiçilərin sosial şəbəkədən istifadəsi. Bu, məni çox narahat edən məsələdir. Mən bunu Müdafiə Nazirliyindəki görüşlərimdə də qaldırmışam bu məsələni ki, bəzən hərbi xidmətdə olur biri, hərbi xidmətdə şəkil çəkdirir, sonra gətirir onu sosial şəbəkələrdə paylaşır. Sonra bu yaxınlarda biri paylaşmışdır, ordudan təxris olmuş zabit, bilməm nə idi. Əlində bir baş ki, mən erməni başı kəsmişəm. Və bunu da ermənilər, bunu da sosial şəbəkədə hamı əl çala-çala paylaşır ki, halal olsun bizim zabitimizə, halal olsun əskərimizə. Erməni də bunu götürür, aparır, qoyur beynəlxalq təşkilatların qabağında, deyir, bax, Azərbaycanlılar bu qədər vəhşi millətdir,
ki, biz bunlarla yaşaya bilmərik. Amma bir dənə erməni tapa bilməzsiniz ki, istər sosial şəbəkələrdə olsun, istər digər yerlərdə olsun, öz törətdikləri cinayətləri dilləri ilə etiraf eləsinlər. Amma biz təbii ki, mən bilirəm, bu bəlkə də milli vətənpərvərlik ruhundan irəli gəlir ki, biz erməniləri tutalım, öldürürük və s. və ilaxır. Amma bunu tirajlamaq doğru şey deyil. Bunu tirajlamaq, dünyaya çatdırmaq. Çünki sabah bu beynəlxalq tədbirlərdə bizə qarşı çevrilir, çıxardıb sübut kimi göstərilir. Odur ki, hərbi xidmət zamanı, istər hərbi zabitlər olsun, istər əskərlər olsun, hərbi sirri qorumaq çox vacib şərtlərdən biridir, xüsusi olaraq müharibə şəraitidir. Çünki bu, biz müharibə şəraitidir. Və, əziz dostlar, mən əsas bir məqama toxunmaq istəyirəm ki, bugün dünyada daha böyük bir hadisə başlayıb ki, bu gizli gedir bu hadisə. Keçən ilin 2018-ci il əvvəllərindən başlayaraq, bizim işğal olunmuş torpaqlarımızda separatçı rejim qurublar ki, bilirsiniz, dırnaq arası Dağlıq Qarabağ, Arçaq adı qoyublar, dırnaq arası Respublika. Bunun dırnaq arası prezidenti ötən ildən başlayaraq Avropa ölkələrinə səfər edir və orada müxtəlif rəsmi və ya qeyri-rəsmi görüşlər keçirərək bizim haqqımızda mənfi rəy yaradır və qeyd edir ki, Dağlıq Qarabağ Respublikasının tanınması vacib şərtlərdən biridir ki, siz bizi tanımalısınız bir respublika olaraq, biz Azərbaycanın təhdidlərindən qurtula bilik. Və eyni zamanda da erməni siyasətidir ki, Azərbaycanda ictimai-siyasi mühiti pozmağı hədəfləyiblər, ölkəni xaosa çevirmək istəyirlər ki, burada baş qarışsın, burada baş qarışsın özlərinin vəziyyətinə, bunlar dərhal arxadan öz işlərini görsünlər. Baxın, əsas planlardan biri budur. Necə ki, bu günlərdə bilirsiniz ki, Sarkisyan hökumətini Paşinyan yıxmışdı və 8 mayda da Paşinyanla Sarkisyan da Şuşaya səfər edib və Şuşadan bəyanat verib Sarkisyan ki, biz Şuşanı orada başları hakimiyyət davasına, kreslo davasına qarışanda götürmüşdük. Bunu Sarkisyan bəyanat olaraq qeyd edib. Bugün də hədəf budur ki, bizi burada siyasi məsələlərlə başımızı qaçırırlar, Azərbaycan hakimiyyətinə etimadsızlığı təmin etsinlər və beləliklə də arxada bu qondarma qurumun tanınmasına nail olsunlar. Və siz biləsiniz ki, Allah eləməsin ki, o şeylər baş versə, bir dənə ölkə bu qondarma qurumu tanısa, daha bizim əlimizi üzəyə bu məsələ. Gitsin, qarşısını geçsin. Və bu bizim üçün bir millət məsələsi olmalıdır, bu bizim üçün bir qürur məsələsi olmalıdır. Xüsusi olaraq əsgərlərə aiddir ki, əsgərlərdə hərbi vətənpərvərlik ruhunun yüksək olması vacibdir. Onlar gün saymalı deyirlər ki, biz günümüzü sayaq, xidmət eləyək, çıxaq, gedək öz evimizə. Bugün Azərbaycan torpaqları işğal altındadır. Bugünləri Azərbaycan qadınları, qızları erməni gürovluğundadır ki, həmin o qadın qızı da hər kəs özününki hesab etməlidir ki, mənim nətər o, mənim anam, bacım erməni əsirliyindədir. Mənim torpağım erməni işğalındadır və xüsusi olaraq qeyd etmək istəyirəm, biz o qədər humanist xalqıq ki, bu tarix boyda belə olub, bizim babalarımız da belə olub, biz bu ermənilərə çox güzəşdə getmişik, çox humanist yanaşmışıq. Məhz bu üzdəndir ki, tarix boyu biz İrəvanın 1918-ci ildə milli hökumətimiz ermənilərə mərkəz olaraq güzəşdə getdi. Güzəşdə getdi ki, onlar Qarabağdan əl çəksinlər, amma buna baxmayaraq Sovet hökuməti qurulandan sonra Zəngəzur, Dərələyə, digər ərazilərimiz də yenə bunlara verildi. Ki, bunlar yenə bəlkə bu Qarabağ iddiasından əl çəksinlər. Amma gördünüz ilk kimi 88-ci ildən başlayaraq yenidən Qarabağ iddiaları baş qaldırdı. Və Qarabağ iddiaları ilə də bitmir bunlar. Çünki bunlar hətta öz gerblərində belə Ağrı dağının əksini vurublar, Türkiyənin ərazisini. Konstitusiyalarında belə torpaq iddiaları edirlər Azərbaycana və Türkiyəyə qarşı. Yəni, bizim bunlara qarşı barışmaz mövqədə olmalımız lazımdır və içimizdə o hissi oyatmalıyıq ki, biz torpaqlarımızı işğal etməliyik. İndi siz burada xidmət edirsiniz, ölkədən xaricə çıxmırsınız, amma Həsən Bala müəllim tez-tez olur, Aybəniz xanım tez-tez olur, mən tez-tez oluram, beynəlxalq təşkilatlarda oluram. Siz bir baxarsınız ki, biz nə qədər utanc hissi keçirdirik. Şəxsən mən bunu bayaq universitetdəki tədbirimdə də dedim. Bir böyük bir beynəlxalq tədbirdə iştirak eləyirdim. Bir neçə ölkənin nümayəndələri iştirak eləyirdi. Tədbirdən sonra qeyri-rəsmi səsində bir nəfər mənə qayıtdı. Qocalıqdan danışdınız, Qarabağdan danışdınız, çox yaxşı. Amma sizə bir sual verim ki, bu necə olur ki, sizin millət elə tarix boyu torpaq verə-verə gəlib? Və mən orada ona sözünü kəsdim, dedim ki, siz yanlış da düşünürsünüz, yanlış danışırsınız. Çünki Azərbaycan xalqının tarix boyu danışan dillərini kəsiblər, düşünən başlarını kəsiblər, imkan verməyiblər bu xalq ayağa qalxsın, düşünə bilsin.
Bu səbəbdən olub bu məsələlər. Amma bütün hallarda biz bundan utanç hissi keçirməliyik ki, biz nə qədər bizim torpağımız işğal altında ola bilər və hər birimiz Qarabağa vətən kimi yanaşmağı bacarmalıyıq. Ərazi bütövlüyü kimi yox, ərazi kimi yox. Bu məsələyə münaqişə kimi baxmaq lazım deyil. Bayaq Həsən Bala mənim dedi, bu müharibədir, bu Azərbaycan torpaqlarının Ermənistanın silahlı təcavüzüdür və torpaqlarının işğalıdır. Özümüz də yanlış yanaşırıq, adına münaqişə deyirik. Münaqişə iki dost arasında ola bilər, iki qonşu arasında ola bilər. Amma bu müharibədir ki, davam edir, bu qədər insanlarımız şəhid olublar, bugün də bu davam edir. Amma bütün bunlara baxmayaraq, müharibə varsa təbii ki, ölüm də var. Mən bu yaxında bir verilişimdə də qeyd etmişdim ki, eyb yoxdur. Qoy Azərbaycanda Ali Başkomandanın qərarı ilə göstərişinə müharibə olsun. Qoy eyb yoxdur, Xankəndində yeni bir şəhidlər xiyabanında salınsın. Amma yetər ki, bu bitsin. Bu baş aşağılıq bitsin. Bu bizə çox baş aşağılığı gətirir. Yəni, bütün dünyada bu belə. Ermənilər bizə qarşı informasiya müharibəsində siz bilsəz nələr eləyirlər. Bizim ordumuz güclüdür, təbii. Biz bunu qəbul edirik və sizi də inanırıq. Amma biz informasiya müharibəsində cəmiyyət olaraq çox zəifik. Orduya da güc verən cəmiyyətdir. Gələ cəmiyyət də burada güclü olsun ki, siz də ruh yüksəkliyi ilə döyüşə də biləsiniz, Azərbaycan torpaqlarını işğaldan azad edə biləsiniz. Bizim bax, bu layihənin əsas məqsədi də bundan ibarətdir ki, biz cəmiyyətdə milli vətənpərvərlik ruhunun artırılmasında, informasiya müharibəsi barədə maarifləndirilməsində insanlara kömək eləyir, xüsusi olaraq tələbələrə kömək eləyir və şəxsi məsələlərdən qurtulub millət məsələsində, milli məsələlərdə bir araya gələ bilək ki, qəbul edək ki, biz ac da qala bilərik, susuz da qala bilərik, amma biz vətənsiz, torpaqsız qalmamalıyıq. Əgər bugün biz Qarabağda güzəşdə gedəcəksə, deməli biz necə ki, Zəngəzuru, İrəvanı, Dərələyəzidən vaz keçmişdiksə, deməli bundan da keçəcəyik. Hansı ki, bu mümkün olmayacaq. Dövlət başçısı da dəfələrlə öz çıxışlarında qeyd edib ki, biz imkan verməyəcəyik ki, yenidən Azərbaycan torpaqlarında ikinci erməni dövləti qurulsun. Buna da görə biz cəmiyyət olaraq dəstək veririk. Dövlətə də dəstək veririk, orduya da dəstək veririk. Və mən bu yerdə bir məqamı da qeyd edib, bundan da fikirlərimi bitirmək istəyirəm. 2016-cı ildə biz İrəvansız 100 il bir layihəyə start verdik, 2018-ci ilə qədər biz bunu keçirdik. Təsəvvür edin, 3-4 nəfərlə, bax, gördüklərinizlə. Amma dərhal Ermənistanın Amerikadakı diasporası bəyanat yaymışdı ki, Azərbaycanda İrəvana qarşı hərəkat başlayıb və bu hərəkat dərhal dayandırılmasa, 2017-ci ili biz Bakıda tatil elan edəcəyik. Və qeyd edirdi ki, bəli, biz etiraf edirik ki, İrəvan tarixi Azərbaycan torpağı olub, amma bu 100 il qabaq olub. İndi siz buna iddia edə bilməzsiniz. Biz də həmən onları çıxartdıq, təqdim elədiyik beynəlxalq təşkilatlara falan ki, özləri buna etiraf edirlər. Və biz də onlara argument olaraq dedik ki, əgər etiraf edirsinizsə ki, paytaxtınız tarixi türk torpağıdır, bəs Qarabağ necə sizin ola bilər? Və buna cavab verə bilmədilər bu suala. Və son olaraq, bu yaxınlarda Dağlıq Qarabağın Azərbaycanlı icması bir Twitter hesabı yaratmışdı özünün. Dərhal üstündən 3 gün sonra həmin hesab ermənilərin çox sayılı şikayətləri nəticəsində qapadılmışdı. Və bizim icma bununla bağlı petisiyaya başlamışdı ki, imzalama kampaniyasına 3 gün, 4 gün biz ona mına yalvarmaqdan bezdik, cəmi 635 nəfər imzaladı bu sənədi. Və biz bu sənədi təqdim edəndə beynəlxalq təşkilatlara deyir, qardaş, ermənilər 100 min şikayət göndərib. Siz 635 nəfər, bu necə düzgün ola bilər? Demək ki, onlar düzgündür. Demək ki, burada bizim özümüzün öz taleyimizə laqeydliyimiz var. Düzdür, sonra dövlətin müdaxiləsindən sonra həmin o hesab bərpa olundu. Ona görə də biz öz taleyimizə biganə olmamalıyıq. Qarabağ məsələsində artıq dayanmalıyıq və Qarabağın işğaldan azad olunması qeyd şərtsiz və tezliklə çox vacibdir. Və əmin olun ki, mən izləyirəm ermənilərin bütün mətbuatlarını, televiziyalarını. Bu yaxınlarda da birini yaymışdılar, bilməyəm, amma nə vaxt keçirilib. Bir qadın, bir kişi danışır, deyir ki, Azərbaycanlılar bizə deyirlər, işğalçıyıq, bəli, biz işğalçıyıq, qanımız tökülsə də biz bu torpaqdan çıxmayacaq, biz buranı vətən hesab edirik. Buyurun, yersiz gəldi, yerli qaç. Bizim torpağımızı işğal edib, özünə vətən hesab edir. Biz də deyirik ki, əsas birinci öz işlərimi həll edeyim, sonra vətən ikinci məsələdir. Belə mən bu yerdə fikrimi tamamlayıram, diqqətinizə, yürəlinizə təşəkkür edirəm. İstəyirəm ki, sizə çıxış etmək üçün bu məsələləri daha geniş çatdırmaq üçün sizə təqdim edeyim Gəncə Dövlət Universitetinin professoru, alim Həsən Bala müəllim sağ olun. Biz bir an belə yaddan çıxartmalı deyilik ki, döyüşlər yalnız cəbhədə getmir. Bir döyüş səhnəsi var ki,
bizim yazı masamızın üstündən keçir. Cibimizdəki telefonun siferblatından keçir. Ona görə ki, bizim mənfur qonşular dünya miqyasında bizə qarşı müharibə elan etmişlər. Ermənilərin planında başlandığı tarix yazılır. 15-5-2010-cu il bitməsi tarixi yazır. Qələbəyə dək. Birilli, ikilli plan yoxdur onlarda. Sonsuzluğa qədər. Bunların layihələrindən yalan, fitnə, fəsad, dünyanın bu günə qədər aça bilmədiyi ən böyük yalanlardan biri türkləri 1915-ci il aprel ayında 3000 nəfər ermənini Anadolu'da soyqırma məruz qoyulmasıdır. Tamam ispat etmişəm ki, bu kitabda çox maddələr var. Ermənilərin dünya tərəfindən qəbul olunmuş soyqırım iddiası şardan başqa bir şey deyil. O da partladı, getdi. Amma maalesef bütün dünya ağlı olan da olmayan da ermənilərin soyqırımından danışırlar. Erməniçiliyin qızıl qanunu var. Maddə 1. Sən özünə isbat etməlisən ki, ermənisən. Özünə. Səndə şübhə olmamalıdır özünün erməniliyinə. 2-ci maddə. Mənə isbat etməlisən ki, ermənisən. Erməninin xeyrinə sevinməli, şərinə kədərlənmirsənsə, sən erməni deyilsən. Çox maraqlıdır. Bizim yekə-yekə ziyanlarımız bizim ölkənin hər hansı bir uğursuzluğunu dünya səviyyəsində qaldırır. O uğursuzluqlardan sənə pay düşmür, hamımıza pay düşür. Onu düzəltmək üçün, aradan qaldırmaq üçün hansı tədbiri görübsən? Azərbaycan Respublikasının prezidentinin ifadəsi belədir. Hal-hazırda biz Ermənistanla informasiya müharibəsindəyik. Və prezident etiraf edir. İnformasiya müharibəsində bizim zəif olan yerlərimiz var. Bunu bir nəfər prezident və yaxud baş nazir və yaxud hərbi nazir edə bilməz. Bu xalq müharibəsidir. Bütün xalq qalmalıdır informasiya müharibəsinə. Ermənilərin tarixinə, burada yazmışam, 200 il bundan əvvəl, bəlkə də 190 il, 1828-ci il fevral ayının 27-sində 41 dənə camış öküz at qoşulmuş arabi ilə erməniləri Ərdəbildən yığdılar, gətirdilər Qarabağa. Qarabağa gələndə 41 ailə ayağını qoymağa torpaqları yox idi. Ayağını qoymağa torpağı yox idi. 200 il bundan əvvəl bugün nələri var? Respublikası var, işğal etdiyi Dağlıq Qarabağ var və bunun bizim gözümüzün qabağındadır. Doğru müəllim dedi bir yaqları, mən arada bir şey yazmışdım. İtirmək indeksi, belə bir yazdım, itirmək indeksi. İtirmək bizdə alışqanlığa çevrilib. Cənubi Azərbaycanı itirdik, Qərbi Azərbaycanı itirdik, Borçalını itirdik, Dərbəndi itirdik, Qarabağ itirdik. İtirmək alışqanlıqdır artıq bizdə. Ona görə bu günləri yox
Dur, deyən kim olmalıdır? Xalq olmalıdır, Əlahəzrət xalq olmalıdır. Və prezidentimizin çağırışında da bütün xalqı ayağa qaldırmaq, informasiya müharibəsinə qoşulmaq tələb edir. Ermənilər nə deyirlərsə, dediyim kimi, başladıqları gün var. Bitişi qələbədir. Ora qədər davam eləməlidir. Onların büyünləri bizə qarşı konsepsiyasını, Türkiyə qarşı konsepsiyasını, Türkiyə qarşı konsepsiyasını deyirlər 4T konsepsiyası. Bunu Azərbaycanda çox az adam bilir. 4T konsepsiyası. Birinci T. Bütün varlığınla inanmalısan ki, Türklər ermənilərə qarşı soyqırıb eləyiblər. Amma bizim bilməyən bir də görürsən deyir ki, nə qədər qırmışıq bir ermənilərdən görəsən. Bunun özü inanmalıdır ki, ermənilər bizə qarşı böhtan kampaniyasına başlayıblar. Biz onları qırmamışıq axı. İkinci məsələ. Mən özüm soyqırımı tanıyıram. İkinci mərhələdə, ikinci te. Tanıtmaqdır. Bütün dünyaya tanıtmalısan, soyqırımı qəbul etdirməlisən. Üçüncü T. 1915-ci ilin yanvarında mərkəzi Fransada yerləşən Beynəlxalq Sığorta Şirkəti EMBASK EMBASK adında Beynəlxalq Sığorta Şirkətidir. Gəlib Anadolu'da olan ermənilərin mal varlığını, can varlığını hamısını sığorta eləyiblər. 1915-ci ildə hələ soyqırım dediklərdən əvvəl indi Türkiyəyə qarşı iddia qaldırır EMBASK ermənilərin ailələrinə 3-cü T təzminat verməyə başlayıblar. Təzminatı verir, beynəlxalq təşkilatlar vasitəsilə Türkiyədən təzminat alır. 4-cü T. 4-cü T torpaq deməkdir. Bizim torpaqlarımızı qaytar. Hörmətli əsgərlər, zabitlər, ermənilərin bizə qarşı qurmuş olduğu şər diplomatiyasını anlamaq çox çətindir. Gedib milyonlarını qoyurlar xaricdə. Tarixçilər tapırlar, kitablar yazdırırlar. Trabzon biznesmeni var, Arşak Çobanyan. Gedib Fransada Henry Morgan'la razılaşıb 11 milyon dollara erməni xalqının tarixi kitabını yazdırıb. Bütün dünya büyünləri tarixdə olmayan, yalnız kitab üzərində olan erməni tarixini öyrənir. Ermənilərin dövlətçilik tarixi günü də ayı da bəllidir. 1918-ci il, may ayının 28-i. Bu nə qədər erməninin normal bir dövləti olmayıb. Avstriyanın bir tarixçisi var. Werfel adında birisi. Werfel bir kitab yazıbdı. Tarixi romandı. Adı Musa Dağında 40 gün tarixi romanıdır. Bunun əsasında da Avropada Hollywoodun iştirakı ilə böyük bir kino çəkiblər. Türklər Musa Dağında 11-12 min erməni nətər yeyiblər. Əslində qalanda heç bir nəfər də öldürməyiblər Türklər. Musa dağına çıxıblar, Musa dağından düşüblər Aralıq dənizinə, Aralıq dənizinin sahilində 5 dənə fransız gəmisi bunları gözləyirmiş, oturub çıxıb bir dənə Fransaya. Dağa isə başqa yerlərdən sümükləri gətirib səpələyiblər. Bu ssenarini kim eləyə bilər? Və bütün dünyaya yayırlar ki, Türkləri öldürdülər. Ona görə ayıq olmaq lazımdır.
Yəni bu günləri əgər ölkənin prezidenti deyirsə, Ermənistan Azərbaycan torpağında qurulmuş respublikadır. Prezident nə deməlidir bundan başqa? Biz isə vəzifəmiz nədir? Ölkənin problemlərdən qurtulması üçün nə qədər imkanımız var çalışmalıyıq. Və bu da bizim informasiya müharibəsindəki qələbəmizlə başa çatacaqdır. Mən inanıram ki, kollektiv informasiya müharibəsinin metodikasını yaxşı bilənlər kurslar təşkilləsinlər. Doğru müəllim dedi, əgər kurslar təşkil etmədən bu cəmaat bilmir. Misal bir Məhəmməd adlı bir nəfər erməni bir də görürsən ki, sosial medianın silkələdi. Əgər bilirsənsə, sən onda cavab verə bilirsən, qarşısında dura bilirsən. Ona görə mən sizin hamınızı cəbhələrdəki müharibə bu ayrıdır. Amma sosial, deyək ki, informasiya müharibəsində fəal olmağa çalışırım. Burada mənim problemim dör yoxdur. Azərbaycan adında anamızın problemi hamımızın problemimizdir. Sizə bu sahədə uğur arzulayıram. Sağ olun. Türk dünyası gəzirdim. Hər birinizi salamlayıram, xoş gördük deyirəm. Bu günləri burada sizlərlə, sizin yanınızda olmaqla çox qürur duyuram. Və xəyalım mən keçmişə 91-92-ci illərə aparır. Döyüş bölgələrində gəzən bir müxbir kimi. Bugün də elə bil o hissləri yenidən sizlərlə yaşayıram. Burada informasiya müharibəsindən Cavar müəllim də danışdı, bizim dəyərli professorumuz da danışdı. Mən sadəcə qısa və konkret bəzi şeylər, məqamları sizə çatdıracağım. Mən tez-tez Türk Dünyası qəzeti ilə bağlı, bir də Turan Açılan Könüllülər antologiyasının yəni müəllifiyəm, üçüncü cildini çıxardım. Bunlarla bağlı biz Türkiyədə mən çox tez-tez səfərdə oluram və orada təqdimatlar edirəm. Amma çox şəhərlərdə olsam da, mən orada bir şəhərdən doymuram. Və hər zaman ora getməyə can atıram. Bu Çanakkaladır. Mən ora gedəndə, mənəvən elə bil o qədər dincəlirəm. Və mən oraya bütün hər kəsin getməsini bir borc bilirəm. Və ora gedəndə mən qürur duyuram ki, mənim soyum türkdür. Mən türk millətiyəm. Mən baxıram. Onlar da rəhbərləri orada bizə bunların o döyüş yolunu, ən çox da o 57-ci alay Atatürk'ün o alayından söhbət eləndə mən o qədər qürur duyuram ki, mən o ruhu sizdə görürəm. Mən bilirəm ki, 91-92-ci illərlə müqayisədə çox şükürlər olsun ki, bu günlər mənim doğrudan da çox güclü dövlətim və çox güclü ordum var. Və bunu aprel döyüşlərində də bir daha biz əmin olduq, yaşadıq. Mən Gədəbəyliyəm. Bəzən olur qadınlarla, bəzən olur insanlarla söhbət olanda. Deyilir, sənin torpağın getməyib ki, sən Qarabağlı deyilsən ki. Mənim üçün, mən Qarabağlıyam, mən Naxçıvanlıyam, mən Ermənistanlıyam və yaxud mən Gürcüstanlıyam, yoxdur. Mənim üçün tək bir şey var. Mən türk qızıyam. Mənim millətim türkdür. Mən sizlərə çox güvənirəm. Və mən çox arzu edirəm ki, bizim hamımız eyni düşüncələrlə eyb yoxdur. Biz biraz acda qala bilərik, biraz köhnə də geyinə bilərik. Bizim bir amalımız olmalıdır. Gedən torpaqlarımızı geri qaytarmaq. Nə olur olsun, bu bizim alnımıza vurulan o namussuzluq ləkəsindən qurtarmaq. Çünki doğrudan da mən Azərbaycandan kənara çıxanda elə bir yer olmur ki, mən utanmayayım. Utancım da, utanc yerimdə Xocalıdır.
Mən bilirəm ki, mənim əziz qardaşlarım, əziz balalarım, mənim sizlə yaşda məsələn evlatlarım var, qardaşlarım var. Mən bilirəm ki, siz hər şeyə qadirsiniz. Biz öz dövlətimizin, dövlətçiliyimizi qoruyub saxlamaqla, biz dövlətimizin varçısını dəstəkləməklə biz istədiyimizə nail ola bilərik. İnformasiya müharibəsində də bizlərə kömək eləməlisiniz. Bu günlərin mənim bir yazıcı olaraq yazdığım hər hansı bir fikir, hər hansı bir söz və yaxud sizin hər hansı bir orada fikriniz, yorumunuz, yəni xarici millətlərə də deyəcəyiniz söz gələcəkdə bizim bir tarixi kitabımıza, bir tarixçi, professorlar, tarixçilərimizin yazmasına material ola bilər. Onun üçün də mən sizi doğrudan da bizim bu layihəmizdə çox gözəl deyib Zahir bəy, virtual mübarizə. Biz hamımız informasiya müharibəsində fəal olmalıyıq. Azərbaycanlı adından, soyadından yazılmış Azərbaycanın əksinə, yəni Azərbaycana qarşı yazılan hər şeyə inanmamalıyıq. Çünki onlar düşmən əlindən yazılmış şeylərdir, bunlara inanmamalıyıq. Və bir də çox xahiş edirəm, mən bunu aprel döyüşlərində şahidi oldum sosial şəbəkələrdə, məsələn, bir şey olanda da onu biraz da şişirtməklə bir qəhrəmanlıq eləmiş kimi yazmaq düzgün deyil. Onu bizim özümüzə qarşı silah kimi istifadə edirlər. Mən bir daha təşəkkür edirəm